Ay millet, salam mələküm hamınıza. Bu axşamlarınız xeyir olsun mu deyim, deməyim. Bayramdır bu, bayram döyümü. Mən gəlmişəm bu günləri, qonşuyam. Şahin Hacıyevin qonşusuyam. Anası bu halda. Anası invalid, xəstə, fəlc, iflic. Bax, özünüz də görəcəksiniz nə gündədir. Bu əziz gündə bayramda, ayın 17-sində, martın 17-sində Şahin Hacıyevin evinin belə gəlib polislər darmadağın eləyib hakimiyyətin əmrindən. Gəlib bu qadının evindən o oğlunu götürüb, qadının da tək yeganə evladı budur. Başqa heç kim sizdə yoxdur. Neçə gündür bu qadın ağsız buradadır. Biz də qonşuyuq. Mən bir şəhid ailəsi olaraq hakimiyyə sağ səslənirəm. Artıq bu milləti bu qədər aşağılamağa haqqın yoxdur. Bu bir. İkincisi bir yerə qalmış olsa, artıq mən şəhid ailəsi olaraq sizə artıq üçün nifrətim sonsuzdur. Qonum qonşu bu qadını gəlib belə o polislərin elədiyi çərhayalıqdan, həyasızlıqdan, hökmündən vuraram, qıraram, ailə qalmayıb, qapı qalmayıb, qırıb gəlib xəstə qadının evindən gözü baxa-baxa invalid qadının evindən bu qadının evindən oğluna aparır. Fanarını mənə ver. Qadran fanarını. Hə, mənə vermirəm. Qadın xəstədir, nə danışdığını bilmir. Qadın bax nə deyir, deyir fanarını mənə ver. Polis ona deyir fanarını mənə ver. Yəni, qadını bu rəzil gündə qoyub, hakimiyyət millətin gözünü belə qorxudanmasın. Susan ağızları açılıb artıq. Hər kəs danışacaq, sözünü də deyəcək. Demirsən siqnal ver, İlham Əliyev, verir siqnalı. Amma sən polislərin işə salıb, həmi belə deysən, həmi elə yağlıysan. Bax bu ananın halına baxın, görün nə gündədir, evi, eşiyi. Biz qonşu, o günləri yıxılıb burada qalıb. Gəlmiş yalnız yıxılmışıq, götürmüşük onu buradan. Belə bir hallı qadına nə qədər acizsiz ki gör, nə qədər aciz bir hakimiyyət var. O qadını gəlib buradan evindən evladı, yeganə evladını götürürsünüz. Allah bəlanızı versin sizin hökumət kimi. Bax görün nə gündədir bu qadın. Oğlunu tələb eləyir, oğlu yoxdur, yemək də yemir, çay dəşmir, onun kürrünü eləyir. Artıq yetər, yetər artıq. Bu millətə az susturun, bu millətin az canlı boğazına yığın. Xalqı susura bilməyəcəksiniz. Nə deysən oğlun? Bax, oğlunu istəyirsən. De görüm, nə deysən? Hamı mahkum eləsin, mənim oğlumu bana çatdırsınlar. Allah hamısının köməyində olsun. Mən təzələ nə oğul doğa bilərəm, nə qız doğa bilərəm. O doğduğum evə oğulubdur, onu da indəlimdən alıb qaçırdılar, kəndə tutaq eləyirlər. Deyir, oğlumu şərriyiblər, oğlumu evdən oğurluyublar. Bax, qadın bu sözləri deyir. Deyir, yazıq da bilmir. Bax, onun bir şərinə baxın, şəraitinə baxın. Biz nə qədər qonşu kimi kömək eləyə bilərik? Nə vaxta kimi susturacaqsınız bu milləti? Haqqın sözünü deyənləri, hamısını belə bir günə qoyacaqsınız. Demirsiniz, xəbər verin. Verdik xəbəri, indi siz də işinizi icra edin. Mən